doktorantura məsələsi sadəcə bir təhsil pilləsinə çevrilib. İstəyənilən bir insan gəlir, təhsil alır, imtahan verir, qəbul olur, iş götürür, müdafiə eləyir. Heç kəs soruşmur ki, bu doktorantın bir ideyası varmı, bir təşəbbüsü varmı, o elm istiqamətində irəliləmək istəyirmi, davam eləmək istəyirmi və s. Sadəcə gəlir və çox vaxt da ideyası, fikri, təşəbbüsü olmur. Bir yerdə 10 il qalır doktorant və 10 il ərzində ortaya bir iş də qoymur. Araz, salam, xoş gördük səni ikincidə. Sağ olun. Bu müxtəlif ölkələrin inkişaf potensialı ilə bağlı bu alternativ bəzi indikatorlar bəzən istifadə olunur. Bunlardan ən diqqət çəkənlərin biri də şəxsən mənim üçün ölkədə doktorantların sayı ilə bağlıdır. Yəni əhalinin hər 10 min və yaxud 100 min nəfərinə nə qədər doktorantın mövcud olması bəzi hesabatlarda ölkənin inkişaf səviyyəsini qiymətləndirmək üçün istifadə olunur. Bu baxımdan mənə maraqlıdır ki, Azərbaycanda doktorantura təhsili sistemi bu inkişaf potensialına töhfə verəcək səviyyədədirmi? Yəni bununla bağlı hansı imkanlar və çağırışlar var? Çünki buna görə bu indikator istifadə olunur ki, məsələn hesab edilir ki, doktorantlar ixtisaslı kadrlardır, onlar əlavə dəyər yarada biləcək potensiala sahiblər və hansı ölkədə doktorantların sayı çoxsa, demək burada elm tutumlu, texnologiya tutumlu inkişafa da şərait var. Bəs Azərbaycanda bununla bağlı vəziyyət necədir? Təşəkkür edirəm Fərid, çox sağ olun dəvət üçün. Həm də bu gün Azərbaycan təhsilində çox önəmli olan bir mövzulardan biridir doktorantura təhsili, həm də mən deyirəm ki, problemli mövzulardan birisidir. Çünki həm özüm də burada təhsil alıram deyə, artıq bitirmək üzrəyəm deyə mənim üçün bu istiqamətdə danışmaq daha önəmli və daha vacib sayılır. Çünki problemləri görə-görə gəlirik. Sualın ilk hissəsinə belə cavab vermək istəyirdim ki, təəssüf ki, bu gün statistikalara da baxanda Azərbaycanda doktorantura müraciət edən şəxslərin sayında ciddi bir azalma görülür. Ən azından biz özümüz oxuduğumuz illərdə və o qəbul olduğumuzdan sonrakı dövrlərdə bu azalmanı ciddi şəkildə görürük. Bu daha çox humanitar sahələrlə bağlıdır. Yəni humanitar sahəyə hər il doktorantura qəbul olunan tələbələrin sayı ciddi şəkildə azalır. Hətta elə illər olur ki, demək olar ki, heç kəs qəbul olmur. Yəni sadəcə bir yerə ayrılır və bu bir yerə də heç kəs gəlmir. Hətta nəinki doktorantura, magistr pilləsinə belə qəbullarda boş qalan yerlərin sayının artıq olduğunu görürük. Təbii ki, indi burada xüsusi Təhsil Nazirliyinin seçdiyi strateji istiqamətlər var ki, hansı ki, onlara daha çox yer ayrılır və dövlət belə deyək, təşviq eləyir ki, doktorantları həmin sahələrə getsinlər. Amma bunun paralelində digər sahələr tədricən sıradan çıxarılır. Həm doktorantura təhsili baxımından, həm də ora müraciət edən tələbələrin sayı baxımından. Amma bu say məsələsində qalanda mən onu demək istəyirəm ki, yəni say məsələsi özünü göstərir ki, azalmağa doğru gedir və bu da ciddi şəkildə gələcək 10 illiklərdə, bu 1 ilin, 2 ilin prosesi deyil təbii ki, gələcək bir 10-20 ildə ciddi şəkildə kadr potensialında əskikliyə gətirib çıxaracaq. Məsələn, xüsusilə humanitar sahələrdə. İndi humanitar sahələr təbii ki, bu genişlənən bir diapazonda irəliləyir, hətta bəzi texniki sahələrdə bunun içərisinə aid eləyə bilərik. Yəni bu baxımdan biraz ürəkaçan deyil, çünki say azalır. Burada təbii ki, sırf belə deyək, doktorantura təşviqlərdən əlavə şəxslərin özünün də istəksizliyi olur. Çünki insanlar doktoranturada üzləşə biləcəkləri bəzi problemlərdən çəkinərək, yəni bura gəlmək, burada hər hansı bir dissertasiya müdafiə etmək istəmirlər. Onlar düşünürlər ki, daha fərqli xarici təhsillərini davam etdirə bilərlər və yaxud da sırf biznes sahəsinə yönələ bilərlər və s. Yəni heç kəs həyatının bir 4-5 ilini hər hansı bir akademik sahədə özünü görmür son vaxtlar. Və bu da akademik sahənin də çəkisini aşağı salır və nəticə etibarilə yəni gələcəkdə dediyimiz kimi peşəkar kadrların hazırlanması prosesində ciddi əngəl törədilir. Yəni ən azı 3 il, 4 il doktorantura təhsil alan adamlar tutalım ki, bu maneələrdən sıyrıldı və təhsil almağa davam etdi. O 4 il ərzində doğrudan da həmin oxuduğu sahənin peşəkarına çevrilə bilirmi? Sırf tədrisin keyfiyyəti baxımından. Yəni biz bilirik, ənənəvi olaraq Azərbaycanda bakalavr təhsili ilə bağlı ciddi problemlər olması tez-tez gündəmə gəlir, amma doktorantura təhsili heç də hər kəsin davam etmədiyi sahədə biraz daha qeyri-müəyyənlik var. Məsələn, sırf o tədris prosesi bakalavr və magistr təhsilindən fərqlənirmi, yoxsa eyni problemləri biz təhsil keyfiyyəti baxımından doktoranturada da görə bilərik? Əslində burada digər bir səbəb, yəni doktoranturada daha çox bu problemlərin qabartılmasında istəkli olmurlar. Çünki məlum bir müdafiə prosesi var və daha çox öz işlərinə köklənirlər və bir istiqamət seçiblər. Ona görə də belə problemlərin həlli istiqamətində daha çox fikir sahibi olmurlar. Amma onu deyim ki, yəni sırf doktorantura tədrisi müddəti ərzində
Bu müddəti bir proses kimi başa düşmək lazımdır. Yəni mən doktorantura qəbul oldum, burada bir dissertasiya işi götürdüm, bunun müdafiəsini təşkil etdim, 4 il bunu yazdım və sonra da artıq yekun müdafiəyə gedir. Yəni bu proses elə dediyimiz kimi 4 il, 5 illik bir proses deyil. Bəzən bu 10 ilə, 15 ilə qədər arta bilər bu. Elə ilk qəbulla son müdafiə arasındakı məsələ. Və bu da çox yorucudur. Çünki bu insan 15 il ərzində yəni bir işi ancaq müdafiə etmək, onun orasını, burasını düzəltməklə məşğul olur. Yəni bu problemlərin sadəcə biridir. Ümumilikdə doktorantura ilə bağlı problemləri biz bir neçə qruplara bölə bilərik ki, orta artıq problemlər qruplarla ola bilər. Bu elmi rəhbərliklə bağlı problemlər ola bilər. Bu doktorantların özləri ilə bağlı problemlər ola bilər, ikinci yanaşma kimi. Və doktorantura ilə bağlı, yəni vəzifələri icra edəcək qurumlarla bağlı problemlər ola bilər. Elmi rəhbərlərlə problemlər daha çox o yöndədir ki, elmi rəhbərlərin böyük əksəriyyəti müxtəlif istiqamətlərdə ixtisaslar üzrə daha çox yaşlı nəslin nümayəndələridir və onlar müasir yeni dövrün yanaşmalarından biraz məlumatsızdırlar. Onlar belə deyək, yeni məqalə qaydalarından, istinad qaydalarından, indekslərdən, xarici məqalə sistemlərindən bir qədər məlumatsızdırlar. Təbii ki, istisnalar var. Yəni bu gün Azərbaycan istər akademiyada olsun, istər digər universitetlərin hər birində yetəri qədər peşəkar kadrlar var ki, hətta yaşlı belə olsalar ki, onlar yəni özlərində daim işləyirlər, hətta bu gün belə. Yəni gənclərdən daha dinamikdirlər və həm mövzularına yanaşmaları, həm doktorantlarla işləri çox uğurludur və uğurlu nəticədə görülür. Amma belə bir belə deyək, statistika da var ki, Ali Attestasiya Komitəsinə göndərilən dissertasiyaların 90%-i birinci müdafiədən geri qaytarılır. Yəni bu dəhşətli bir faktdır. Yəni deməli 90% dissertasiya yazı qaydalarında problem var, mətnlə işlənməsində problem var, indekslənməsində, ya doktorantın özündə, ya ortaya qoyduğu bir işdə, yəni kompleks şəkildə bir problem görülüb ki, geri qaytarılıb. Cəmi cümlətən 10% müdafiə tam şəkildə keçir və yekun nəticə qazanır ki, o da bəllidir ki, artıq yəni həm elmi rəhbərin burada ciddi belə deyək ki, fəaliyyəti var, həm doktorantın özünün istəyi var və s. Digər bir məsələ burada ixtisaslaşmış kadrların azlığı ilə bağlı. Bu yenə dediyim kimi o elmi rəhbərliklə bağlı. Çünki ölkədə istənilən mövzularla bağlı ixtisaslı kadrlar yoxdur ki, o kadrlar doktorantlarla tam şəkildə işləsin və onlara belə deyək, ciddi bir iş ortaya çıxarmasına töhfə verə bilsin. Say çox azdır və bir nəfər, iki nəfərlə də bu iş alınan bir iş deyil. Çünki doktorant bir proses nəticəsində iş ortaya qoymalıdır və bu işi sonda müdafiə etməlidir. Amma kadrların azlığı həm doktorantlarla işə imkan yaratmır, həm də ki, nəticə mənfiyə gəlir çıxır. İkinci qruplaşmanın doktorantların özləri ilə bağlıdır. Məsələn, artıq doktorantura məsələsi sadəcə bir təhsil pilləsinə çevrilib. İstənilən bir insan gəlir, təhsil alır, imtahan verir, qəbul olur, iş götürür, müdafiə edir. Heç kəs soruşmur ki, bu doktorantın bir ideyası varmı, bir təşəbbüsü varmı, o elm istiqamətini irəliləmək istəyirmi, davam eləmək istəyirmi və s. Sadəcə gəlir və çox vaxt da ideyası, fikri, təşəbbüsü olmur. Bir yerdə 10 il qalır doktorant və 10 il ərzində ortaya bir iş də qoymur və təsəvvür edə bilirsiniz, yəni bir yerdə 10 il həmin yeri zəbt eləyir insan. 10 il əvvəl ki, başqa doktorantların da yeri gələndə bəlkə də onun yerində başqası olsa çoxdan irəliləmişdi. Bəs o adamların motivasiyası nədir bu qədər uzun müddət? Sadəcə motivasiyalar fərqli ola bilər. Bəzisi sadəcə ad san üçün, doktoranturam var deyə, bəzisi sadəcə diplom üçün, bəzisi iş üçün, bəzisi də belə deyək, gələcəkdə özünü sığortalamaq üçün ki, yəni universitetdə bir iş yerim, akademik bir dərəcəm olsun deyə. Amma bunların içərisində elmi motivasiya olan şəxslərin sayı çox azdır. Belə barmaqla sayacaq qədər azdır. O şəxslər sırası bilinir və yəni dərhal başa düşürsən ki, bu insanın ideyası var, bu insanın bir təşəbbüsü var, elmi istiqamətdə irəliləmək istəyir. Amma onların sayı çox az. Yəni bu doktorantların özləri ilə bağlı olan bir problemlərdir. Bir də qurumlarla bağlı məsələlər var. Məsələn, hər universitetdə, o cümlə akademiyanın özündə də bu doktorantlara, bu doktorantura pilləsi təhsil davam edərkən önəmli, belə deyək, yazı qaydalarından tutmuş, qanunvericilik məsələlərinə qədər və yaxud da burada ədəbiyyat siyasətindən tutmuş yazı necə yazılmalıdır. Yəni bu kompleks bir prosesdir və bunu öyrədə bilən, ona yol göstərə bilən bir qurumlar var, şəxslər var, fəaliyyət göstərən. Amma biz bu gün görürük ki, bu şəxslərlə doktorantlar arasında rabitə tamamilə qırılıb. Doktorant bu gün universitetə qəbul olur, doktorantura pilləsinə elmi işini götürür və salam. Onunla heç kəs maraqlanmır. Elmi rəhbəri də bəzən, hətta bəzən elmi rəhbər də maraqlanmır. Və təsəvvür edin ki, sizdən bir də müdafiə vaxtı çağıracaqlar ki, deyəcəklər ki, hesabat ver. Məqaləni necə yazmısan? Hansı xarici simpoziumda iştirak eləmisən? Xarici məqalələrin sayı nə qədərdir? İsnadı niyə düz verməmisən və s. bu kimi suallar. Hansı indekslərin var? Kimə isnad eləmisən? Doktorantın bundan xəbəri yoxdur. Adam hardan öyrənəcəyini də bilmir. Bəlkə də bir yerdə var. Məsələn, hansısa bir yerdə, məsələn belə deyək də, indi yaxşı nümunələr də var. Məsələn, Ali Attestasiya Komitəsi 132 səhifəlik bir əsasnamə yayımlayıb son dövrlərdə və burada doktorantları maraqlandıran bütün suallar tam şəkildə öz əksini tapır. Hətta sənədlərin şablonları filan var, hamısı öz qaydasını alır. Amma qəbul olunan doktorantların çoxsunun bundan belə xəbəri yoxdur. Yəni heç bir qurum bunları doktorantları yığıb onlara başa salmır ki,
sizə bu istiqamətdə köməklik göstərilə bilər. Bax, bu imkanlar var, bu imkanlardan faydalanmaq lazımdır. Sadəcə doktorantlar öz başına buraxılır, tamamilə təşəbbüs sözlərindədir. Necə istəyirsən get, yaz, amma gəl bizə müdafiə edəcəksən. Şərtləri düz qoyacaq. Adamın 4 il ərzində şərtlərdən xəbəri olmur. Bu gün belə biz müdafiə edərkən bəzi şərtləri kolleqalarımızdan öyrənirik, müəllimlərdən öyrənirik ki, ancaq belə gedib görüm siz necə yazmısınız işi. Onun nümunəsində bir iş hazırlayaq. Amma koordinasiyanın təşkil olmamağı da ən böyük problemlərdən birinə gətirib çıxarır və nəticədə biz görürük ki, bu qurumlar problem yaradır. Bir də qurumlarla bağlı digər məsələ həddən artıq bürokratik aparatın hələ də qalmağıdır. Yəni artıq məsələn kafedra müzakirələri olur, ondan sonra seminar rəyləri olur, daha sonra şöbə müzakirələri deyilən bir mərhələ var. Təsəvvür edin ki, siz iqtisadçısınız və ya da mən fəlsəfə tarixçisiyəm. Bizim qarşımızda ixtisasımıza yad olan insanlar oturur, bioloq oturur, botanik oturur və başqa tarixdən gələn bir ixtisas və biz ona müdafiə etməliyik dissertasiyamızı. Və bu adamın bir mənfi rəyi bizə təsir eləyir. O müdafiə prosesi 4-5 illik əziyyət getdi. Və biz məcburuq ki, onlar da başa düşən olur, başa düşməyən olur, mövzudan əlaqəli olan, əlaqəsiz olan olur. Halbuki bunun yerinə çox peşəkar kadrlardan 5-6 nəfərdən ibarət bir müdafiə şurasının olmağı daha ideal olardı və daha belə deyək də progressiv olardı ki, daha da təşviq eləyərdi. Yəni bu üç problem, təbii ki, problemlər çoxdur və bunlardan doğan problemlər də gəlir və ən önəmli problem dediyim kimi, yəni elmi rəhbər, doktorant və doktorantı bu illər ərzində hazırlamalı olan qurum arasında bir rabitəsizliyin olmağı. Çünki elmi rəhbər məcbur doktorant üzərində işləsin. Yəni doktorantura belə onlayn formata keçirilən bir dərs deyil. Yəni davamlı elmi rəhbərlə görüşlər keçirilməlidir. Elmi rəhbər yazdığımız belə deyək də hər mövzunu üzərində iş aparılmalıdır. Nəyi düz yazmışıq, nəyi səhv, hansı yanaşma ola bilər, necə tətbiq eləyə bilərik və s. Bu da istisnalardır. Yəni çox az elmi rəhbərlər var ki, mən özümü şanslardan hesab edirəm bu baxımdan ki, bu formada belə deyək doktorantla işləyir. Və doktorantın da həm həvəsi yaranır işləməyə, ortaya yeni bir şeylər qoymağa. Amma əksəriyyət 90% geri qaytarılan işləri nəzər salsaq, demək olar ki, sıfır. Yəni doktorant bəlkə də 4 il ərzində elmi rəhbərin üzünü bir dəfə, 2 dəfə gördüyü nümunələr də var. Yəni bu artıq problemdir. Bu doktorantura təhsili ilə bağlı ən maraqlı istiqamətlərdən biri də bu təhsil pilləsinin maliyyələşməsidir məncə. Çünki mən bildiyim qədər xarici ölkələrin təcrübəsində tədqiqatlar üçün müxtəlif qrant layihələri və yaxud təqaüd proqramları nəzərdə tutulur. Azərbaycanda necədir? Yəni çünki mən düşünürəm ki, bir tədqiqatçı keyfiyyətli bir iş ortaya qoyması üçün onun ən azından ilkin sosial ehtiyaclarını ödəyəcək bir maliyyə təminatı olmalıdır ki, o rahat şəkildə tədqiqatlarına fokuslana bilsin. Azərbaycanda bu sahədə vəziyyət necədir? Əslində təməl problemlərdən biri də budur. Çünki doktorantların bəlkə də bu elm sahəsində məşğul olan şəxslərin ən ağır yerlərindən biri də bu maddi məsələlər. Çünki bir insan yəni müəyyən bir yaş mərhələsinə çatır artıq, zaten ailə qurmuş olur, bir ailəsi olur, bəlkə də övladları olur, onların baxımı, digər sosial məsələlər olur. Və doktorantlar sadəcə əgər əyanı oxuduğu təqdirdə ona dövlət tərəfindən müəyyənləşdirilmiş bir stipendiya ödəniş edilir. O stipendiya ödənişi də yəni normal bir ödənişdir, yəni çox yüksək bir rəqəmdən getmir söhbət. Və təbii ki, əyanı oxuduğuna görə başqa yerdə işləmə icazəsi də verilmir ona. Universitetdə dərs götürməyə, sadə hesabı dərslər götürür. Eyni şəkildə qiyabilərdə və yaxud da başqa digər dissertanturada ümumiyyətlə təqaüd olunmur və bu işlə məşğul olan şəxs gedib əlavə bir iş tapıb işləməli, sosial ehtiyaclarını orada qarşılamalı, sonra gəlib eyni zamanda vaxt tapdığı müddətcə burada işi yerinə yetirməlidir. Bu da ilkin əngəl orada törədir ki, doktorantın elmi araşdırma aparmaq üçün, tədqiqat aparmaq üçün vaxtı qalmır. Yəni çünki bütün gününü o sosial tələbatını ödəməkdə keçir. Və yaxud da bu adamlar belə deyək, arxivlərlə işləməlidir müəyyən mənada, əlyazmalarla işləməlidir. Bunların Xerox xərcləri var. Yəni bunların hər birini sayanda və yaxud ola bilər ki, tədqiqatla bağlı bir kitab var xaricdə, onu sifariş edib gətirməlidir. Elə ixtisaslar ola bilər ki, məsələn adam Çin mədəniyyətini müdafiə edir nəyisə, adam tutaq ki, Avropa mədəniyyətini müdafiə edir. Yəni kabinetdə elə işlər var ki, onları kabinetdə oturub müdafiə etmək mümkündür, köhnə kitablardan çıxaraq və təzələrdən. Amma bəzi işlər var ki, praktik gedib görməlidir. Adam Yaponiyanı görmür və təsəvvür edin ki, Yaponiya ilə bağlı bir Yapon mədəniyyəti ilə bağlı müdafiə hazırlayır. Yəni necə effektiv ola bilər? Yəni bununla bağlı onun belə deyək, bir təqaüd proqramı bununla bağlı, bir kurs və ya da ezamiyyət kimi xərcləri demək olar ki, qarşılanmır. Xaricdə olan hansı bir arxivlərə göndərilməsi məsələsi demək olar ki, qarşılanmır. Bəlkə də bununla bağlı qanunvericisi nəsəndə tutulub. Amma yenə dediyim kimi əvvəlki problemlərlə qayıdıram. Bunu gəlib doktorantlara sizin bu imkanlarınız var. Məsələn tutaq ki, bu universitetin təmin etdiyi bu imkanlardan istifadə edə bilərsiniz kimi hər hansı bir danışıq aparılmır. Məsələn, bu gün doktorantların əsas üzləşdiyi problemlər open library-lara, məsələn, açıq kitabxanalara giriş icazələridir və ya da başqa şeylər. Yəni bunu universitetlər təmin etməlidir. Bəlkə də eləyib. Yəni öz universitetimizdən belə məlumatımız yoxdur. Çünki qəbul olduğumuz təqdirdə gəlib heç kəs bizə izah eləmir ki, baxın bu imkanlarınız var, bu resurslardan faydalana bilərsiniz. Bunlardan faydalanan daha ciddi bir iş qoyulub. Kommunikasiya düzgün qurulmur. Əlaqə demək olar ki, qurulmayıb. Tapa bilmirik. Biz ancaq sənəd imzalatdıranda doktorantlar bu sahə ilə bağlı səlahiyyətli şəxslərin olduğunu bilirik.
Və olanda sadəcə işimi sənədi imzaladıb bitirmək olur ki, yəni bu ili keçdim. Və bir onda soruşulur ki, nə etmisən? Hər kəs hesab sorur doktorantdan. Gəlir deyir ki, hesabatı ver, nə etmisən? Amma yol göstərim, belə deyək, istiqamət verim. Bu işi bu cür həll elə, bu yazını belə yaz, bu isnadı belə ver, bu ədəbiyyatdan istifadə elə. Bu yeni yanaşma, bunlar yoxdur. Və o da təməllərindən biri də o, hətta maddi problemin bunun ikinci bir tərəfidir. Üzərinə gəlir və doktorant bir də ayılır ki, artıq 4 il, 5 il o dissertasiyanı hazırlaya bilmir. Və ya hazırlasa da belə məqalələrində problem var, xaricə çıxa bilmir və bu işin keyfiyyətini aşağı salır. Məsələn, siz 5 ilinizi ömürdən gedən bir dövrdür 5 il. Yəni 5 ildə daha ciddi bir elmi kəşflər və ya ciddi işlər qoya bilərsiniz ortalığa. Məsələn, bu gün biz bir alman, bəlkə də çox ekstra nümunələrdir, bir alman doktorantı, Azərbaycan doktorantı müzakirə edə bilmərik, müqayisələndirə bilmərik. Çünki onun imkanları və onun çıxış olduğu bazalar və bizim çıxış olduğumuz bazalar. Bu çox böyük fərqdir. Bəli, imkanlar yaradılmağa çalışır müasir dövrdə. Mən demirəm ki, başdan buraxılıb. Ciddi işlər də görülür. Ən azı məlumatımız olur. Məsələn, indeksləşmə ilə bağlı, mötəbər bazalara çıxışla bağlı filan. Amma o bayaq dediyimiz əlaqə yoxdur. Yəni bunu izah edən ki, ay doktorantlar, ay filan kəslər bundan faydalana bilərsiniz və yaxud da bizdə belə bir jurnal hazırladıq. Məsələn, bu jurnal istiqamətində çaplarınızı verə bilərsiniz. Çox az, ancaq fərdi təşəbbüs. Və düşünün ki, bir insan belə deyək, hələ ki universitet auditoriyasındayıq deyə bəxtimiz gətirir. Çünki çıxış imkanımız olur. Məsələn, bir kolleqamız digərinə nümunə verir və yaxud da örnək alıb gedirik. Bəs bunu eləyə bilməyənlər, yəni qiyabən kənardan ümumiyyətlə oxumaq istəyənlər o insanların heç nə xəbəri olmur. O insanlar məlumat əldə edə bilmirlər ki, nə necə olacaq. Bir məsləhət verə bilən bir sistem, bir qurum var qurumlar, amma dediyim kimi əlaqə yoxdur. Əlaqənin olmağı problem gətirir və maliyyə də artıq şəxsi problemlərə doğruluğuna görə işin keyfiyyəti aşağı düşür və bunları görən insan doktoranturada təhsil almaq istəmir, bəzən yarımçıq qoyur doktorantura gedir ya da bitməyən 15 ilə qədər davam edən doktorantura müddəti ağırlı bir proses. Yəni insan düşünür ki, mən 15 ilmi bura sərf edəcəyimə başqa biznesə girsəydim daha ciddi bir işlər görə bilərdim. Biz əvvəldə də dedik ki, bir ölkədə ixtisaslı kadrların, peşəkar doktorantların olması həmin ölkənin hərtərəfli inkişafına gətirib çıxara bilərdi. Ancaq son dövrlər Azərbaycanda müşahidə olunan trendlərdən biri bütün sahələrdə demək olar ixtisaslı kadrların ölkədən getməsi ilə bağlıdır və burada maraqlı məqam odur ki, bəzi sahələr var ki, doğrudan da həmin sahələr Azərbaycanda inkişaf etməyib, xüsusilə yüksək texnologiyalarla bağlı və s. Belə sahələrdə ixtisaslaşan insanların getməsi hardasa başa düşüləndi ki, bu Azərbaycanda yoxdur. Amma elə sahələrdə olan adamlar da gedir ki, həmin sahədə olan insanlar Azərbaycanda da rahatlıqla iş imkanları və hətta belə normal gəlir tapa bilərlər. Amma onlar da əksər hallarda ilk fürsət düşən kimi xaricə köçməyə meyilli olurlar. Sizcə bu beyin axını dediyimiz prosesin sürətlənməsi nə ilə bağlıdır və bunun qarşısını almaq üçün ən az o savadlı kadrların, elmlə məşğul olan, akademiyada özünü görən insanların ölkədə qalması üçün biz nələr edə bilərik? Əslində çox maraqlı sualdır, çünki həm də bu günün aktuallığıdır. Çünki sadaladığımız problemlərin hər biri özlüyündə gətirib bu beyin axınının belə bir səbəblərinə çevrilir. Yəni bu gün ölkədən gedən ixtisaslı kadrları, doktorantlardan biz soruşsaq, onlar elə bizim dediyimiz problemləri deyəcəklər. Çünki bir təməl şərtlərdən biri təhsildə bir azad düşüncə mühitinin olmağıdır. Məsələn, bu gün tutaq ki, heç bir doktorant çox nadir hallarda ola bilər. Qəbul olduğu təqdirdə ona bir fərdi yanaşma yoxdur. Məsələn, adam tutaq ki, çox savadlıdır, fərqli dillər bilir. Yəni onun istiqaməti, özünü gördüyü istiqamət tutaq ki, tamamilə fərqli bir sahədir. Amma elmi rəhbəri və yaxud da belə deyək də doktorantura müdafiə etdiyi istiqamət onu fərqli istiqamətə yönləndirir. Nəyə görə? Çünki hər bir elmi rəhbərinin əsas planı odur ki, doktorantın problemsiz müdafiəni keçsin və bunu təmin etməyə çalışır. Yəni burada ortaya yeni bir elmi kəşf qoyaq, bir yenilik gətirsin, anlayışı yoxdur. Yəni doktorant qorxur oradakı 6 nəfərdən ki, müdafiə edəcək şəxslərdən ki, hamısı elmlər doktor, professorlardır ki, birdən mənə mənfi rəy verərlər. Yəni burada nə qarşı tərəfi müdafiə edənlər, nə müdafiə olunanın mən elmə yeni nə töhfə verirəm kimi bir dərdi yoxdur. Sadəcə mənim işim keçir və yaxud da bu işi keçirək, keçirməyək. Hələ önəmli problemdən biri odur ki, qısqanclıq çox ciddi şəkildə Azərbaycan elmində bu gün var. Vay o günə ki, oradakı müdafiə edilənlərdən biri sizin elmi rəhbərinizdən problemli birisi olsun, elmi rəhbərinizin intriqası olsun və bu artıq şəxsi müstəviyə keçir. Və yaxud da Sovet ənənəsindən qalma. Sən bu işi yazmısan, mən də 20 il əvvəl bu işi müdafiə eləmişəm. Nə üçün mənim kitabıma istinad eləməmisən? Yəni bu da dəhşətli bir şeydir. Yəni təsəvvür edə bilirsiniz və nəticə itibarilə şəxsi intriqadan sizin işiniz qalır.
Getmir. Və fikir versiniz, heç bir halda doktorant ortaya yeni nə qoyub, yeni bir fikir, ideya, heç kəs bundan danışmır. Nə doktorant danışmır, nə elmi rəhbərlər bunun üzərinə gəlmir. Dedim ki, istisnalar hər zaman var. Yəni bu gün Azərbaycanda hətta doktorantlıq institutu qalıbsa, o bir neçə istisnaya görə, həm ciddi elmi rəhbərlərə görə, həm ciddi işləyən doktorantlara görə, həm də savadlı ixtisaslı kadrlara görə. Yəni onlar da olmasaydı vəziyyət nə olardı? Yəni çox çətindir vəziyyəti demək. O ki qaldı digər istiqamətlər, məsələn, ən önəmlisi dediyim kimi təhsildə azad düşüncəli olmalıdır. Məsələn, bu gün əksər yerlərdə doktorantura pillələrində belə deyək, mövzu seçimində azadlıq tanınmır insanlara. Məsələn, normalda elmi rəhbər doktorantla bir yerdə müzakirələndirməlidir. Ortaq bu doktorant hansı istiqamətə maraqlıdır, onu müəyyənləşdirib bir mövzu qoymalıdır ortaya. Və bu mövzu da aktual olmalıdır. Yəni bu günə uyğun, gələcəyə yön verə biləcək bir mövzu olmalıdır. Yəni keçmişdə olan bir mövzunu müzakirə etməyin bir adı yoxdur. Məsələn, bizim kafedraların birində sinergetika mövzusu 30 ildir müzakirə olunur və 30 ildir müdafiə olunur hətta. Hər il gələn doktorant müdafiə edir bu mövzunu. Girib soruşsaz ki, bununla bağlı hansı elmi yenilik, hansı elmi kəşf, hansı belə deyək, xarici jurnalda çap olunan bir nəticə yoxdur. Sadəcə müdafiə olunur gedir. Çünki təməl bir mətn var. Necə ki, orta əsrlərdə o Aristotelin mətnləri təməl mətnləri idi, heç kəs kənara çıxmırdı. Onun kimi təməl mətn var. Hər kəs ondan oxuyur, yazır, müdafiəliyi keçir. Çox rahat. Artıq bir belə deyək də istiqamətə dönüb. Ölkədə ona qalsa onlarla belə deyək sinergetika üzrə müdafiə etmiş doktorant var. Amma nəticə elmi kəşf var mı? Yoxdur. Və düşünün ki, siz bir doktorantsınız, siz özünüzü karyera imkanları qurmaq istəyirsiniz və gəlmisiniz sizə sinergetikanı müdafiə etmə imkanı verilir. Soruşmurlar hansı mövzunu. Və təbii ki, siz sıxılacaqsınız bu sistemdən. Bir, azadlıq yoxdur burada. İki, dediyiniz kimi, əgər lap iş imkanları olsa belə ölkədə, iş imkanı var, çox yaxşı maaş var, tamam, bunu bəziləri qane olar. Amma doktorantura gələn insan artıq bir elmi, belə deyək də, arxa plan düşünən bir insandır. Elmi istiqamətə irəliləmək istəyən bir insandır. O düşünür, mən karyeramı yüksəltmək istəyirəm, mən bu sahədə daha da yüksəlmək istəyirəm. Mən gənc yaşımda lap dosent, daha sonra professor qədər yüksəlmək istəyirəm, elmlər doktoruna qədər. İmkanı varmı? Yox, biz bunu görürük. Bəli, çox yaxşı iş imkanı, çox yaxşı maaşdır, hətta təmin edirlər, amma yüksəlmə imkanı yoxdur. Və o düşünür ki, mən bu bilik bacarıqla burada qalacağıma, gedib başqa bir ölkədə daha da asan şəkildə yüksələ bilərəm. Orada məsələn mən elə insanlar var doktorantura gəlir, onlar bir yenilik qoymaq istəyir ortalığa. Yəni belə insanlar var, belə tələbələr var həqiqətən. Və onlar elmi bir tərəfdən çıxarıb irəli aparmaq istəyir və onlar üçün maraqlıdır ki, Azərbaycan elmi irəli getsin. Amma gəlib bürokratik aparatın əlində qalanda 4 ilə müdafiə edəcək bir işi 10 ilə müdafiə edəndə adam başa düşür ki, artıq yəni yaşımdan gedir və mən burada çürüyürəm belə deyək. Və ondan sonra da sadəcə götürür yazdığı əsərləri də, kitabları da ölkədən getməyə düşünür. Çünki orada o imkanlar görür. Yəni imkan məsələsi burada önəmlidir. Yəni təkcə maliyyəni təmin etməklə, belə deyək də, əlverişli şərtlər təmin etməklə hər kəsi alim eləmək, hər kəsi elmə təşviq etmək olmur. Burada ideal insanları, müəyyən bir maraqdan gələn insanları da cəlb etmək lazımdır. Çünki biz bu gün nə görürük? Bəli, Azərbaycan doktoranturaya təbii ki, bu gün də qəbul olan yüzlərlə tələbə var. Amma bu tələbələrin neçəsinin bir ideyası var. Bu tələbələrin neçəsi öz ixtisası üzrə yeni bir şeylər qoymaq istəyir. İddialıdır. Yəni xarici ölkədə Azərbaycanı belə deyək, təbliğ edəcək dərəcədə iddialıdır. Neçəsi? Yəni çox azı. Çünki hər kəs gəlir və ilk düşündüyü şey mən müdafiə necə keçəcəm. Yəni ki, elə eləyim ki, daha rahat olsun. Və bu əlavə iş, dedim ki, o qara fəaliyyətləri doğurur. Məsələn, bir yerdən sonra doktorant artıq marağı da yoxdur, yazmaq da istəmir, istəmədiyi, sevmədiyi bir mövzudur. Və gedir müəyyən bir maddiyyat qarşılığında doktoranta dissertasiyasını yazdırır. Bu artıq gəldi bir akademik oğurluğa müəyyən mənada. Bu artıq gəldi əmək istismarına gəldi müəyyən mənada, plagiat sisteminə gəldi müəyyən mənada və artıq əlavə o şaxələnən iş qaranlıq tərəfləri ortaya çıxır. Hətta bəzi hallarda bu çox belə indi istisnalardır. İndi biraz fakt çəkə bilməyəcəm burada. Məsələn, bəzən elmi rəhbərlər özləri buna təşviq eləyir. Bəzi universitetlərdə filan, bəzi yerlərdə ki, siz zaten yaza bilməyəcəksiniz bu mövzunu. Əziyyət çəkməyin, biz təmin eləyək sizin üçün ki, daha rahat keçin. Həm özlərini sığortalamış olur, həm doktorantını. Yəni bu cür mənfi hallara da gəlir çıxır və elm göstərir ki, və daha doğrusu təcrübə göstərir ki, bu istiqamətdə irəliləyəndə mənfi halların sayı daha da artır. Əvvəllər məsələn təxminən bir 10 il əvvələ qədər heç kəs dissertasiya yazmaqla bağlı açıq elan verməzdi. Hər kəs qıraqda, küncdə filan bilirdi ki, belə insanlar var. Amma bu gün açıq elanları görürük. Bu gün insanlar açıq elan verir ki, istədiyiniz mövzu dissertasiya yazılır. Bir ayın içərisində. Təsəvvür edə bilirsiniz? Yəni insanların 10 ilini həsr etdiyi bir elmi işlər bir ayın içərisində yazılır. Və bu yəni elmin səviyyəsinin hara düşdüyünü görməkdir. Yəni və biz deyirik ki, iddiası olan və öz üzərində işləmək istəyən bir insan gəlsin bu şərtlərdə təhsil alsın. Və təhsil səviyyədə aşağı düşdükcə o müdafiə edən insanlar nə qədər peşəkar olsalar belə, onların doktorantdan gözləntiləri də aşağı düşür. Artıq məsələn də çox intellektual, savadlı, bacarıqlı bir insan belə qabaqlarına çıxanda ona yenə əvvəl kimi belə deyək, davranırlar. Düşünürlər ki, hə bu da sadəcə eləcə müdafiə edən şəxslərdən biridir və stereotiplər formalaşır. Və Azərbaycan elmində bəlkə də ən böyük təməl problemlərdən biri stereotiplərdir.
Yəni stereotiplər qırılmadığı müddətcə, yəni inkişaf çox çətin olacaq deyə düşünürəm. Düzdür, yaxşı işlər görülür, amma görülən işlərin bir effektivliyi olmur. Yəni effektiv şəkildə tətbiq olunmur. Yəni məsələ bundan qaynaqlanır. Çox sağ olun ətraflı müzakirə üçün təşəkkür edirəm. Sağ olun, mən təşəkkür edirəm dəvət üçün və xoş mövzu üçün.